Ha, indi gəlirik bir nəfər var. SM deyirdilər buna. Bu kimdir? Rasim Musabəyov. SM nəyə görə deyirlər? Mən Şəhər Partiya Komitəsində işləyəndə bunu bu gəldi bizim deməli Şəhər Partiya Komitəsinə Vaqif Hüseynov var idi. Bu saat Moskvada yaşayır. Vaqif Hüseynovun quyruğundu idi. Vaqif Hüseynov bunu gətirmişdi. Əvvəl cavanlığından bunu qoymuşdu Azidə Komsomol katibi. Sonra bunu getdi Moskvaya, özünü apardı Moskvaya. Sonra bu Moskvadan Vaqif gəldi bunu da gətirdi. Sonra bu gəldi SK-da işlədi, yəni Mərkəz Administrasiyasında. Ondan sonra gəldi Şəhər Partiya Komitəsinin ideoloji şöbənin müdürü. Deyəndə SM gəlir, mən dedim SM nə olan şey? Dedilər, Suka Mudakov. Sən demə buna Suka deyirdilər. Vəzirov laxlayan kimi və Vəzirov dalından qaçdı. Həmən bu Suka Mudakov. Bu nəsillikcə Mudakdılar bunlar. İndi elə bir ki, yaddan çıxardan var, öz ləqəbə mənim ismi tələmək istəyir. Mən də bunun sirrini açdım. Bir adamın ki, Musabəyov, Musabəyov da öldü, Mudakovdu bu. Bunun Suka Mudakov, SM buna göre deyirdilər. Deməli, bu Vəzirov laxlayan kimi onun arxasından qaçdı. Sonra geldi Ayaz Mütəllibov, onun arxasından qaçdı. Vaqifin tutulanda Vaqif Hüseynov, onun məhkəməsində, dedi ki, mən sizi tanımıram. Biz harada sizinlə görüşmüşük. O adı mənə qoymaq istəyir.